Salam dəyərlilər izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə yeni nəşr 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 86, 87, 88-də yerləşən bir hədlərin hasilinin və nisbətinin qüvvətə yüksəldilməsi mövzusunu izah etmək istəyirəm. Mövzuya keçməzdən öncə nəzərinizə çatdırım ki, bundan sonra da mütəmadi şəkildə 7-ci sinifin və digər siniflərin riyaziyyat dərsliklərini izah edib kanalıma yerləşdirəcəm. Yeni video dərslərimdə artıq bütün çalışmaların bütün bəndlərini, bütün variantlarını tam ətraflı şəkildə izah edəcəyəm. Sizlər də bu cür video dərslərin davamının gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. İndi isə keçək dərsimizə. Mövzumuz bir hədlənin hasilinin və nisbətinin qüvvətə yüksəldilməsidir. Gəlin araşdırma tapşırığına baxaq və bunu necə yerinə yetirəcəyimizlə tanış olaq. Araşdırmada 2-nin iki, kubunun üstü 4-cü dərəcə ifadəsinin qiymətini tapmaq tələb olunur. Diqqət eləsəniz, əsas 2-nin kubudur və onun üstü 4-cü dərəcədir. Yəni qüvvətin qüvvətə yüksəldilməsinə aid bir misaldır. Öncə 2-nin kubunu neçə dəfə bir-birinə vurmalıyam? 4 dəfə yazdım. 2-nin kubu, 2-nin kubu, 2-nin kubu, 2-nin kubu. 2-nin kubunun 4-cü dərəcəsi deməkdir 4 dəfə özünə vurdumsa. Daha sonra 2-nin kubunun nəcə elədiyini hesablayırıq. 2-nin kubu 3 dənə 2-nin bir-birinə vurulması deməkdir. 1 dənə bu mötərzə bu şəkildə açılır. 3 dənə 2-nin hasili kimi. 3 dənə 2-nin hasili kimi, bu da 3 dənə 2-nin hasili kimi, bu da 3 dənə 2-nin hasili kimi açıldı. 2-nin kubu, 2-nin kubu, 2-nin kubu, 3-ün kubu. İndi isə baxaq. 3 6 9 12 dənə 2 alındı. Bu da 2-nin üstü 12 deməkdir. Bəs biz bu 12-ni bu qədər hesab əməlini, bu qədər yazını yazmadan necə tapa bilərdik? Burada 2-nin üstü 3-cü dərəcənin üstü 4-cü dərəcəni almaq üçün 3-lə 4-ü bir-birinə vurmağımız kifayətdir. Olur 2 üstü 12. Onda deməli natural üslü qüvvəti, qüvvətə yüksəltdikdə vəti qüvvətə yüksəldildikdə əsas olduğu kimi qalır. Üslərin hasil isə qüvvətdə yazılır. Burda qaydanı bizə izah eləyib. Qüvvət qüvvətə yüksəldilmək üçün əsas qalır, qüvvətin üstü bir-birinə vurulub qüvvətin üstündə qeyd olunur. Ümumi halda aşağıdakı dörd xassələri söyləmək olar. Gəlin baxaq görək həmin xassələrimiz hansıdır. İstənilən a rasional ədədi və m-in Natural ədədlər üçün a üstdü m-in üstündə l, qüvvətin qüvvətini taparkən əsas olduğu kimi qalır, qüvvət üstlər bir-birinə vurulur. x üstdü 9-un üstü 2. Qüvvəti qüvvətə yüksəldərkən əsas qalacaq, üstlər bir-birinə vurulacaq. 2 dəfə 9 18. 3-ün üstü 7-ci dərəcənin üstü 5-ci dərəcə. Əsas olduğu kimi qalır, qüvvətlər bir-birinə vurulur. 7 dəfə 5 35 a^-3 * 10^4 * 4^2 Əsas olduğu kimi qalır. Qüvvətlər bir-birinə vurula-vurula gedir. 3-ü 4-ə vurduq, 4-ü də 2-yə vurduq. 24. -8-in üstü 5-ci dərəcənin üstü 3-cü dərəcə. -8-in üstündə 5-i 3-ə vurdum, 15. -8-in üstündə 15. 0.2-nin kvadratının üstü 4-cü dərəcə. Əsas qaldı 0.2. 2-ni də 4-ə vurdum. 8. gördüyümüz kimi, qüvvəti qüvvətə yüksəldərkən əsas olduğu kimi qalır, qüvvət üstlər bir-birinə vurulur. Doğrudan da a üstü m-in n-ci dərəcədən qüvvətini tapmaq a üstü m-i n sayda öz-özünə vurmaq deməkdir. a üstü m * a üstü m * a üstü m neçə sayda olacaq? n sayda, qüvvətin sayı qədər. Əsaslar eyni olub vurularkən qüvvət üstlər toplanır. a-nın üstü m üstəgəlm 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 vəsairi vəsairi. Neçədən m olacaq? Yenə n sayda m olacaq. N sayda m-i toplamaq elə n-i m-ə vurmaq deməkdir. A-nın üstündə n vuraq m. Doğrudan da belə olduğunu tapdıq. Hasilin qüvvətə yüksəldilməsinə baxaq. İndi belə bir xassəmiz də var. Hasili qüvvətə yüksəltmək üçün istənilən a və b rasional ədədləri m-in natural ədəddir burada. A bir hasilinin m-inci dərəcədən qüvvəti A-nın üstündə m vuruq B-nin üstü m-ə bərabərdir. Deməli, burada hasili qüvvətə yüksəltmək üçün hər bir vuruq həmin dərəcədən qüvvətə yüksəldilir. A da m-inci dərəcədən qüvvətə yüksəldilir, B də m-inci dərəcədən qüvvətə yüksəldilir. Burada bir nümunə var. Həmin nümunə ilə təhlil edək. 3A^5B C^4-ün kvadratı 3-də kvadratı yüksəldildi. A üstdə 5-də kvadratı yüksəldildi, B-də kvadratı yüksəldildi, C üstdə 4-də kvadratı yüksəldildi. B-nin üstündə dərəcə yox idi deyə ona 1-ci dərəcə yazdık, heçnə dəyişmir. 3 kvadratı 9, A üstdə qüvvətə qüvvətə yüksəldəndə üstlər bir-birinə vurulur. A üstdə 10, B üstdə 2, C üstdə 8. Nisbətin qüvvətə yüksəldilməsi də bu qayda ilə yerinə yetirilir. Nisbəti qüvvətə yüksəltmək üçün surət və məxrəcdəki hər bir hədlini həmin qüvvətə ayrı-ayrılıqda yüksəltmək lazımdır. Məsələn, a/b-nin üstü m bərabərdir a-nın üstü m / b-nin üstü a m. a d-ci dərəcədən qüvvətə yüksəldildi, b d-ci dərəcədən qüvvətə yüksəldildi. Sadəcə burada bir şeyə fikir vermək lazımdır ki, məxrəc 0-dan fərqli olsun. Hazırda, hazırda qüvvətlərin nisbətini, qüvvətlərin nisbətini biz nisbətin ümumi qüvvəti şəklində də yazmaq olar. A dəminci dərəcədən qüvvətə yüksəldirib B dəminci dərəcədən qüvvətə yüksəldilibsə, bunu biraz daha sadələşdirmək istəsək, yaza bilərik a/b-nin ümumi qüvvətində m. Nümunəyə baxaq. Burada nümunə də verilib bizə. 9/5-in kvadratı Bu, o deməkdir ki, sadələşdirəndə 5-i də, də kvadratı yüksəldəcəm, 9-u da kvadratı yüksəldəcəm, 81-də 25. İndi isə uşaqlar, gəlin öyrəndiklərimizi misal həllində tətbiq edək, görək hələ nə öyrənə bildik. Ümid edirəm ki, yaza-yaza izah eləyəndə o sizlər üçün daha aydın olur. Gecək birinci çalışmamıza nömrə 1. Verilmiş bərabərliklərdən səhv olanları düzəldin və cavabınızı əsaslandırın. A bəndi x kubunun 2-ci dərəcədən qüvvəti bərabərdir. x üstdə 5 verilib, bu səhvdir. Doğru forması belə olmalı idi. x kvadrat x kubunun kvadratı bərabərdir. Qüvvəti qüvvətə yüksəldərkən əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. x üstdə 6 olmalı idi. Doğrusu bu şəkildədir. B bəndinə baxaq. B bəndində a üstü 9-un üstü 3-cü dərəcə bərabərdir. A-nın üstündə 9 x 3 a üstü 27 doğrudur. Orda bu şəkildə verilmişdi. Səhv olanları təzədən özümüz düzəldirik, doğru olanları isə yoxlayırıq. Həqiqətən doğrudursa, ordakı veriləy kimidirsə, qabağına doğru yazırıq. C bəndinə baxaq m üstü 7-nin üstü 5-ci dərəcə. Qüvvət qüvvətə yüksəldilərkən əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. Orda m kvadratı veriblər. Deməli bu səhvdir. Olmalıdır m üstü 7-nin üstü 5-ci dərəcə bərabərdir m-in üstündə 7 x 5 m üstü 35 verir. Əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. Doğru forması belə olmalı idi. İndi keçək D bəndinə. D bəndində x-in üstü 5 vuraq x-in üstü 10-un üstündə 0, 10-un üstündə 0 bərabərdir x-in üstü 15 verilib bizə. Baxaq görək bu doğrudumu. Altdan yoxlayıram. x üstü 5 vuraq x üstü 10-un üstü 0. x üstü 5 olduğu kimi qalır vuraq 0 üstü qüvvət bizə nə verilir? Nə verir? 1 verir. Lap belə də yaza bilərik. X-in üstündə qüvvətlər bir-birinə vurulsa, onu sıfıra vururam. 10 * 0. O da bərabərdir X-in üstündə 5 * 10 X üstü 0. 0 üstü qüvvət bizə 1 verir. Bu hissənin cavabı bizə 1 verir x üstdü 5 vurax 1 o da bərabərdir x üstdü 5-in özünə. İndi isə keçək e bəndinə. E bəndində x kubunun kubu bölək x üstdü 5, x-in 5-ci dərəcədən qüvvəti bərabərdir x üstdü Hə, burada doğru səf olduğunu yazmadı. Bizə x üstü 15 verilmişdi. Deməli bu səhvdir. Doğru forması x üstü 5 olmalı idi. Başa ki misalda səhv düz olduğunu yazmadım. İndi qeyd elədim. Bizə x üstü 1 verilib. Gəlin yoxlayaq görə həqiqətən x üstü 1 alınır mı? X kubunun kubu bölək x üstü 5. Öncə qüvvəti qüvvətə yüksəldərkən əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. 3-ü vuranda 9 bölək x üstü 5. Əsasla eyni olub bölünərkən qüvvət üstlər çıxılır. 9-dan 5-i çıxanda 4 qalır. x üstü 1 qalmır. Deməli bu səhvdir. Doğru forması bu şəkildə x üstü 4 olmalı idi. İndi F variantına baxaq. n kvadratının 4-cü dərəcədən qüvvəti vurax n üstü 9-un 2-ci dərəcədən qüvvəti bərabərdir n üstü 25 verilib. Görək doğrudurmu? n kvadratının 4-cü dərəcəli güvəti n üstü 9-un 2-ci dərəcəli güvəti bərabərdir. Öncə güvətləri güvvətə yüksəldirəm. n üstü 2 dəfə 4, 8. Vuraq n üstü 9 dəfə 2, 18. Əsaslar eynilə vurularkən güvvət üstlər toplanır. 18-in üstünə 8 gəlsəm 26 eləyir. Burada da 25 deyilmişdi. Deməli bu da səhvdir. n üstü 26 olmalıdır. Sonra keçək ikinci bəndinə. M üstü 5-in üstü 2-ci dərəcə bərabər M üstü 25 verilib. Gəlin görək doğrudur yoxsa səhvdir. M üstü 5-in üstü 2-ci dərəcə. Qüvvətə qüvvətə yüksəldərkən əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. M üstü 10 olmalı idi. Deməli bu da səhvdir. oldu m üstü 10. Sonra g bəndini yazdık, h bəndinə baxaq. a üstü 23 üstü 2 bərabərdir a üstü 46 düz deyir. Əsas qalır, üstlər bir-birinə vurulur, a üstü 46, bu doğrudur. Orada da belə verilmişdir. Sonra keçək h elə h bəndində qutardı. ə keçə ikinci çalışmamıza nömrə 2. Verilmiş bərabərliklərdə x-in yerinə elə ədəd yazın ki, doğru bərabərlik yansın. Cavabınızı əsaslandırın. A bəndi. 3-ün üslü 4-cü dərəcəsinin üstü, üstü x-inci dərəcə bərabərdir 3 üslü 12. Sadə bir tənlik kimi həll edirik. Əsas qüvvəti qüvvətə yüksəldilərkən, yüksəldilərkən əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. 4 * x = 3 üslü 12. Əsaslar eynidir. Əsaslar eynidir. Onda qüvvət üstlərdə eyni olmalıdır. 4-ü nəyə vursam 12 verir? 4 x x = 12-yə x = 3-ə. Deməli x 3 olsa bu ödənilir. B bəndinə baxaq. A-nın üstü x-in üstü 10-cu dərəcə = A üstü 40. Qüvvəti qüvvətdə yüksəldərkən əsas qalır, qüvvət üstlər bir-birinə vurulur x * 10 = dan üstündə 40. Əsaslar bərabərdirsə, qüvvət üstlərdə bərabər olmalıdır ki, bu ifadələr həqiqətən də bərabər olsun. x * 10 = 40-a x də bərabərdir 40-ı 10-a bölsəm 4-ə. Bunu şifahi də yazmaq olar, belə həll edilib də yazmaq olar. Həll etmək məncə daha yaxşıdır. İndi keçək C bəndinə. C bəndində x^5 * x³ = 7^8. Əsasları eyni olub vurularkən əsas qalır, qüvvət üstlər toplanır. 5-in üstünə 3 gəldi. x^8 = 7^8. Üslər bərabərdirsə, bunlar nə zaman bərabər olar? Əsaslar da bərabər olanda. x = 7. Sonra keçək D bəndinə dəbəndində x üstü 4-ün üstü 25-ci dərəcə bərabərdir 3-ün üstü 100 3-ün üstü 100 Əl qüvvət qüvvətə yüksəldərkən əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. 4-ü vurdum 100-ə, daha doğrusu 4-ü vurdum 25-ə bərabərdir 3-ün üstü 100 x-in üstü 100 bərabər 3 üstdə 100-ə dərəcələr bərabərdir. Bu ifadələrin nə vaxt bərabər olar? Əsasları da bərabər olsa. x = 3 olsa. Sonra keçək E variantına. E variantında 8-in kubunun üstü x-inci dərəcə bölək 8-in üstü 5-ci dərəcə bərabərdir 8-ci üstü 10-cu dərəcəyə. Öncə qüvvət qüvvətə yüksəldilərkən əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. 3 vurax x bölək 8-in üstü 5 bərabərdir 8-in üstü 10-a. Əsaslar eyni olub bölünərkən əsas qalır, qüvvət üstlər çıxılır. 3x, 3 vurax x - 5 bərabərdir 8-in üstü 10-a. x yox 8-in 8-in dərəcəsidir. Əsaslar eynidir. Bu ifadələr nə vaxt bərabər olar? Qüvvət üstləri bərabər olsa. 3 * x - 5 = 10. 3x = 5-nə 10 topladım 15-ə. x də bərabərdir 15-i 3-ə böldüm 5-ə. x = oldu 5. Sonra keçək. E variantını yazdık. F variantını da burdan qeyd eləyirəm. 5-in üstündə x * 5-in üstündə x bərabərdir 5-in üstü 26-ya. Əsaslar eyni olub vurularkən qüvvət üstlər toplanır. 5-in üstündə 2x = 5-in üstü 26. Əsaslar bərabərdir, qüvvət üstlər də bərabər olmalıdır ki, bu ifadələr bərabər olsun. x də bərabərdir 26-nı 2-yə böldüm, 13. İndi isə keçəcəyik üçüncü çalışmamıza, nömrə 3. Sevil 16a^4b^8 bir hədləsinin bunun kvadratı şəklində. Sevil 16a^4b^8-i 4a^2b^4-ün kvadratı, kvadratı şəklində. Samir isə 2a b kvadratının üstü 4-cü dərəcə şəklində göstərdi. Samir 16a^4 b^8i 2a b kvadratının üstü 4-cü dərəcə şəklində göstərdi. Onlardan hansının yazdığı ifadə doğrudur? Fikrinizi əsaslandırın. Gəlin bir-bir bu uşaqların yazdıklarını, yazdıklarını sadələşdirək görək hansı doğrudur. 4a kvadratı b üstü 4-ün kvadratı. Hasili qüvvətə yüksəldərkən, hasilin vuruqlarından hər biri həmin dərəcədən ayrı-ayrı qüvvətə yüksəldir. Yəni 4 də kvadratə yüksəldiləcək. a kvadratı da kvadratə yüksəldiləcək. a kvadratının kvadratı. b üstü 4 də kvadratə yüksəldiləcək sadələşdirərkən. 4-ün kvadratı 16 a üsdü 2-ni 2-yə vuran da 4 b-nin üstü 4-ü 2-yə vuran da 8 həqiqətən də bu ifadəni aldıq mı deməli sevil doğru deyir sonra samirinçini araşdıraq 2 a b kvadratının üstü 4-cü dərəcə yenə hasili qüvvətə yüksəldərcə hə, hasili təşkil edən hər bir vuruq ayrı-ayrılıqda həmin dərəcədən qüvvətə yüksəldilir 2 də 4-cü dərəcədən qüvvətə yüksəldiləcək a da 4-cü dərəcədən qüvvətə yüksəldiləcək A-nın dərəcəsi yoxdur, üzərinə 1 yazıb 4-cü dərəcədən qüvvətə yüksəldirəm. B kvadratı da 4-cü dərəcədən qüvvətə yüksəldiləcək. Bərabərdir. 2-nin üstündə 4, 2-ni 4 dəfə öz-özünə vurmaq deməkdir. 2-ni 2-yə vurdum 4, 4-ü 2-yə vurdum 8, 8-i 2-yə vurdum 16. Əvvəlki dərslərimizdə də 2 üstü 4-ün 16 elədiyini artıq öyrənmişdik. Vuraq. Əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. A-nın üstündə 4 dəfə 1 4, B-nin üstündə 4 dəfə 2 8. Həqiqətən e, Samirin yazdığı da doğru oldu. Hər ikisi. Onlardan hansını yazdığı ifadə doğrudur? Hər ikisini. Hər ikisinin yazdığı ifadə doğrudur. Cavabımızı da həll eləyərək sübutla göstərdik. İndi isə keçək 4-cü çalışmamıza, nömrə 4 bir hədlini qüvvətə yüksəldir. Bir hədlini qüvvətə yüksəldir. A bəndində 4x kvadratı y. Bunu kvadratə yüksəltməliyik. Kvadratə yüksəldirəm. Hasilini qüvvətə yüksəldərkən, hasili təşkil edən hər bir vuruq həmin dərəcədən ayrı-ayrılıqda qüvvətə yüksəldir. Yəni 4 də kvadratə yüksəldiləcək x kvadratı da kvadrata yüksəldiləcək, y də kvadrata yüksəldiləcək. y-nin dərəcəsi yoxdur, üzərinə 1 yazdıb kvadrata yüksəltdim. Dərəcəsi olmayanda y-nin üstü 1 ilə y-ə bərabərdir, yaza bilərsiz 1. Əmsal olmayanda da qarşıya 1 vurax yaza bilərsiz. Dərəcə olmayanda da dərəcəsinə 1 yaza bilərsiz. 4-ün kvadratı 4 vuraq 4 = 16 eləyir. x üstü əsas qalır, qüvvət qüvvətə yüksəldərkən bir-birinə vurulur. x üstü 4, y üstü 1-i 2-yə vuranda 2 yüksəltdik. Sonra B bəndinə baxaq. B bəndində -2m³ n kvadratını nə yüksəltməliyik, neçəncə dərəcəyə? Kuba. Kuba yüksəltməliyik. Yenə də hasilin hər bir vuruğunu ayrı-ayrıqda kuba yüksəldirəm. m³-ün kubu. n kvadratının kubu. Hər birini ayrı-ayrı da kubu yücəldirəm. -2-nin kubu -2 vurraq -2 vurraq -2 deməkdir. Onda bizə verir -8. M kubunun kubu m üstü 3 də 3 toqquz verir. N kvadratının kubu n qalır. 2 ni 3-ə vurdum 6. Sonra keçək C bəndinə. C bəndində -4 ax kubunun üstü 4-cü dərəcə. Hə. Yenə də hasilin hər bir vuruğunu ayrı-ayrılıqda 4-cü dərəcəyə yüksəldirəm. a-nın dərəcəsi yoxdu, 1 yazdım dərəcəsinə. -4-ün üstü 4-cü dərəcə, vuraq a üstü 1-in üstü 4-cü dərəcə, vuraq x kubunun üstü 4-cü dərəcə. -4-ü 4 dəfə öz-özünə vuranda mənfi -4 vurax -4 vurax -4 vurax -4 4 dəfə öz-özünə vururam. Eləyir 4*4-ü vuran 16, 16-nı 4-ə vuran 64, 64-ü də 4-ə vuran da 256. 256. a^1-in 4-cü dərəcədən qüvvəti a^1 dəfə 4, 4 deməkdir. Əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. x^ üstü, 3ü 4ə vurdum 12. 256 a^4 x^12. İndi isə keçək 5-ci çalışmamıza, nömrə 5. Verilmiş bir hədləri hər hansı bir hədlənin, bir hədlinin kvadratı şəklində yazın. Yəni bu 4-cü misalın əksidir. Orda nə kvadratda yüksəldirik, indi nəyinsə kvadrat şəklində göstərəcəyik. A bəndində 81 x kvadratı y üstü 4. Fikirləşirəm ki, 81-i hansı cədadın hasili şəklində yaza bilərəm? 9 vurax 9 kimi yaza bilərəm. O da 9-un kvadratı deməkdir. 81-in yerinə yazdım 9-un kvadratı. X kvadratının yerinə yaza bilərəm. X üstü 1-in kvadratı buranda yenə x kvadrat eləyəc. y üstü 4-ün yerinə y kvadratının kvadratı. buru vaçanda yenə y üstü 4 eləyəc. indi bunları birləşdirək. hər birini ikinci dərəcədən qüvvətə yüksəltmişəmsə, bu ifadəni 9, burdan 9-u götürürəm. burdan x üstü 1-i götürürəm. burdan da y kvadratını götürürəm. üstü ümumi 2 şəklində yaza bilərəm. yəni bu dərəcələr, həmin bax bu ikinci dərəcələri ikinci dərəcələri Ümumi götürdüm mötərzənin kənarına yazdım. Bu xassəmiz doğrudur. Ümumi olaraq bu həddin kvadrat şəklində göstərə bildik. 9x y kvadratının kvadratıdır. Keçək B bəndinə. B bəndində 144 a üstü 4 b kvadratı c üstü 6 bərabərdir. 144 12 vuraq 12 deməkdir. Yəni 144 12-nin kvadratı şəklində göstərə bilərəm. A üstü 4-ü A kvadratının kvadrat şəklində göstərə bilərəm. 2-ni 2-yə vuranda 4 eləyəcək. Vuraq B kvadratını B üstü 1-in kvadrat şəklində göstərə bilərəm. Vuranda 2 eləyəcək. C üstü 6-nı C kubunun kvadrat şəklində göstərə bilərəm. Vuranda 2 eləyəcək. Ümumiyyətlə kvadratə e, nəyisə kvadrat şəklindədirsə göstərdirirsə, hərflərin dərəcəsini 2-yə bölün. Elə olanda nəyisə kvadrat olduğunu rahat tapmaq olur. Bu deməkdir ki, 12 a² b c³-ün kvadrat şəklində yazmaq olar. Ümumilikdə bu ikinci dərəcələri, hər biri ikinci dərəcədən qüvvətə yüksəlirib, həmin o ikinci dərəcələri mütəzənn kənarına çıxardacaq. 12 a² b 5^1 ilə b yaza bilərik. c kubunun üstü ümumi 2-ci dərəcə. Quruvaçanda yenə bu şəkildə alınacaq. Keçək <laughs> cəbəndə 169 y^12. 169 13 * 13 deməkdir, yəni 13 kvadratıdır. y^12-ni 2-yə böləndə y^6-nın kvadrat şəklində göstərilə bilər. Bu da 13y^6-nın ümumi kvadrat şəklində yazıla bilər. D bəndində 0.4m^10. 0.4 0.2-nin kvadratıdır. m^10-nu da 10-u 2-yə yerə böləndə m^5-in kvadratı deməkdir bu da. Nə isə kvadratına gətirdirsə, hərfin dərəcəsini 2-yə bölür. Məsələn, 12-yə böləndə bu m üstdü 5-in kvadrat deməkdir. Kvadratı ümum mötərizənin kənarında yazıram. 0.2 m üstdü 5-in kvadratı. Keçək e bəndinə. E bəndində 25də 9 b üstdü 8. Bu kəsirdir. 25 nəyin kvadratı ola bilər? 5-in. 9 nəyin kvadratı ola bilər? 3-ün. 5^8 nəyin kvadratı ola bilər? Tez 8-i 2-yə bölürəm, 4-ün. 5^4-ün. Onu da ümumilikdə 5-də 3 b^4-ün kvadratı şəklində göstərə bilərik. Keçəy 6-cı çalışmamıza nömrə 6. Verilmiş bir hədləri hər hansı bir hədlə bir hədlinin kubu şəklində göstərin. 5-ci çalışmada kvadratı id, indi kubu şəklində göstəririk. Eyni həllə gedəcək. A bəndi. 64 x^9. 64-ü 4*4*4 şəklində fikirləşib tapmaq olur. Yəni 4-ün kubudur. x^9-u nə isə kubuna gətirmək istəyiriksə tez 9-u 3-ə böldüm, deməli x kubunun kubudur. Nə isə kub olduğunu tapmaq üçün hərflərin, dəyişənlərin dərəcəsini 3-ə bölün. Nə isə kvadrat olduğunu tapmaq üçün 2-yə bölün. Nə isə uzun sözün qısası 4x kubunun ümumi kubudur. Vur vaçanda yenə 4-ün kubu 64, x kubunun kubu 3 dəfə 3 9x üstdə 9 keçək b bəndinə 125 a üstü 6 c üstü 6 125 5 * 5 * 5 deməkdir. Yəni 5-in kubudur. a üstü 6-nı 6-nın n-in kub olduğunu tapmaq üçün tez dərəcəsini 3-ə bölürəm. 6-nı 3-ə böldüm 2. Deməli a kvadratının kubudur əyniləcdə c kvadratının kubudur çünki dərəcələr eynidir kubu ümumi mötərizə xaricinə çıxartdıqda 5 a kvadratı c kvadratının kubu alınır sonra kiçik c bəndinə 216 y üstü 12 216 y üstü 12 216 6 * 6, 6 * 6 deməkdir. Yəni 6-nın kubudur. Y üstü 12-də 12-ni 3-ə böldüm, y üstü 4-ün kubudur. Kubun ümumi mötərzənin xaricinə çıxarsaq 6 y üstü 4 qalır kubu. 6 y üstü 4-ün kubu alındı. D bəndinə yazdım, D bəndində 1000-də 27 m^15. 1000-də 27-ni 1000-də 27, 27 şəklində göstərirəm. m^15 = məxrəc 10-un, surət isə 3-ün kubudur. 10 da 3 üç, 3-ün kubu. Çünki min 10 vuraq 10 vuraq 10 on deməkdir 10-un kubu 27 isə 3 vuraq 3 vuraq 3 deməkdir məxrəc ayrı surət ayrı qovğa yüzəldir m üstdü 15 3-ə böləndə m üstdü 5-in kubu deməkdir bu da Bunu belə 0,13-ün kubu şəklində yaza bilərik Bu da bizə verir 0,13 10 m üstdü 5-in ümumi kubu. Sonra keçək e bəndinə. Mənfi -27 də 8 b üstdü 9. 27 3-ün kubudur, 8 də 2-nin kubudur. Mənfi kubu. də onsuz da kubda qalır. 3-də 2-nin kubu b üstdü 9-u 3-ə böləndə b üstdü 3-ün kubu alınır bərabərdir. Kubların ümumi mötərizə xaricinə çıxartdıqda -3d2 b kubunun kub alınır. Bir daha təkrar edirəm. Verilmiş ifadənin nəyin kubu və yaxud nəyin nə kvadrat nə də, də, nə kvadratı olduğunu tapmaq üçün ədədləri tapmaq rahatdır, fikirləşib tapmaq olar. Amma hərflərin dərəcəsinin nəyin kubu olduğunu tapmaq istəyirsənsə, təs hərfin dərəcəsini 3-ə bölün, yerdə qalan nə dərəcənin kubu olur. K nəyin kvadratı olduğunu tapmaq üçün Hərfin dərəcəsini 2-yə bölün. İndi isə keçək 7-ci çalışmamıza, nömrə 7, A bəndi. Elə kəsr ədəd yazın ki, onu hər hansı kəsrin kvadratı şəklində göstərmək mümkün olsun. Elə kəsr ədəd yazın ki, məsələn, 0,16. Bunu yaza bilərəm 16% 110-un kvadratıdır. 16 də 4-ün kvadratıdır. Yəni 0.4-ün kvadratı göstərmək oldu. B bəndidir. Çoxlu belə kəsrlər yazmaq olar. Sadəcə mən bir dənə nümunə göstərdim. Elə kəsrədət yazın ki, onu hər hansı kəsrin kubu şəklində göstərmək mümkün olsun. Məsələn, 64də 27. 64 4-ün kubudur. 27 də 3-ün kubudur. yəbəndə elə kəsr ədəd yazın ki, onu hər hansı kəsrin kvadratı və ya kubu şəklində göstərmək mümkün olmasın. Məsələn, məsələn, nə isə kubu kvadratı şəklində göstərmək olmur. 26 26 da 5. Nə nəyinsə kubu şəklində göstərmək mümkün deyil. Nə nəyinsə kvadratı şəklində göstərmək mümkün deyil. Elə kəsr ədəd yazın ki, aha siz başqa ədədlərlə də yaza bilərsiniz. Buna aid çoxlu nümunələr göstərmək mümkündür. Keçir 8-ci çalışmamıza, nömrə 8. 2 ü 20 qüvvətini a bəndi əsası 2-nin kvadratı, b bəndi 2 ü 4, c bəndi 2 ü 5, d bəndi 2 ü 10 olan qüvvət şəklində göstərim. Bunun üçün hansı xassədən istifadə etdiniz? A bəndi. Biz üstü üstü 2 üstü 20-ni 2 üstü 20-ni əsası 2-nin kvadratının qüvvətinə gətirmək istəyirəm. Bilmirəm dərəcəsi necədir. Bir daha deyirəm. 2-nin üstü 20-ni 2-nin üstü neçə yaza bilərəm? Fikirləşirəm ki 2-ni nəyə vura biləndə 20 eləyir? X=5. Əd 5, yəni, 5 nəymişdi? 10. X=10. Yəni bunu bu şəkildə yaza bilərik. 2 üstü 20 bərabərdir 2-nin üstü 2-nin üstü 10. Qüvətin qüvvətə yüksəldilmə xassəsini tətbiq etdik. B bəndi. 2 üstü 20 bərabərdir əsası bu dəfə 2-nin üstü 4 olsun deyir. Fikirləşirəm ki, burada elə bir ədəd yazım ki, qüvvəti qüvvətə yüksəldəndə həmin ədədi 4-ə vuran da 20 alınır. Nəyi 4-ə vuran da 20 eləyir? 5-i. 5 dəfə 4 20. Qüvvətin qüvvətə yüksəldilmə xassəsidir. C bəndində əsas 2 üstdə 5 olsun. C bəndində. 2 üstdə 20 bərabərdir 2 üstdə 5. Burada elə bir ədəd yazmalıyam ki, 5-ə vuran da 20 versin. Budu 4 ola bilər. 4 dəfə 5 20. Birincisini tənlik kimi zəhlə yazdıq. İkincisini artıq şifahi beynimizdə hesablayıb yaza bilərik. D bəndindəki əsas 2 üstü 10 olsun. 2 üstü 20 bərabərdir 2 üstü 10. Əsas 2 üstü 10'dur. Görən 10-u nəyə vursam 20 eləyər? 2. Burda qüvvətin qüvvətə yüksəldilmə xassəsini tətbiq etdik. Yazdığımız bu ədədlər 20-nin bölənləridir, diqqət eləsəniz. Keçək 9-cu çalışmamıza, nömrə 9. Qüvvətə yüksəltmə əməlini yerinə yetirin. A bəndidir. 3x kvadratının kubu. Qüvvəti qüvvətə, qüvvətə yüksəltə, daha doğrusu, hasili qüvvətə yüksəldərkən vuruqlu hasilin vuruqlarının hər biri həmin dərəcədən ayrıca qüvvətə yüksəldilir. Yəni 3-ü də kuba yüksəldəcəm, x kvadratını da kuba yüksəldəcəm. 3-ün kubu vuraq x kvadratının kubu. 3-ün kubu 3 * 3 * 3 = 27 deməkdir. X kvadratını kuba yüksəldərkən, qüvvəti qüvvətə yüksəldərkən əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. 2-ni 3-ə vuraanda 6. Sonra keçək bir bəndinə. -2 m^4 n^2-nin üstü 3. Bu o deməkdir ki, -2-də kuba yüksəldiləcək, m^4 də kuba yüksəldiləcək, n^2 də ayrıca kuba yüksəldiləcək. -2-nin kubu vurax m^4-ün kubu vurax n^2-nin kubu bərabərdir. -2 vurraq -2 vurraq -2 -8 verir bizə. Əsas qüvvəti qüvvətə yüksəldilərkən əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. 4ü 3ə vurdum 12. E N-in üstündə. Əsas qalır, qüvvət üstlər vurulur. 2 dəfə 3=6. -8m^12n^6. Sonra keçək C bəndinə. C bəndində <coughs> Mənfi -x kvadratı y z üstü 5. Neçənci dərəcəli z üstü 4 daha doğru olsun. z üstü 4-ün 5-ci dərəcədən qüvvəti. Bu o deməkdir ki, mənfi mənfi də 5-ci dərəcədən qüvvətdir. Bu mənfini bu şəkildə saxlaya bilmirik. Qabağına belə yaza bilərik. Mənfi -1 vur x kvadratı mənfinin -1 mənfi ilə əvəz elədi. Heç nə dəyişməyəcək. y-nin dərəcəsi yoxdur, y üstü 1 yazdım. z üstü 4. Hasil şəklində bu formada yazdım. Əmsala sadəcə -1 artırdım. Yenə -1-ə vurduqda yenə -x kvadratı y z üstü 4 alınır bu ifadə. Yəni gördüyünüz kimi onun heç bir fərqi yoxdur. Bərabərdir. O demek ki, menfi 1 de 5. dereceden kuvvete yükseldiləcək. X kvadratı da Y üstü 1 de Z üstü 4 de 5. dereceden kuvvete yükseldilir. Menfi 1'in üstü 5. X kvadratının üstü 5. Y üstü 1'in üstü 5. Z üstü 4'ün üstü 5. Sadeleştirsek. menfi 1'in üstü 5. -1 vurax -1 vurax -1 vurax -1 vurax -1 deməkdir, yenə -1 verir. X üstdü 2 dəfə 5, 10. Y üstdü 1 dəfə 5, 5. Z üstdü 4 dəfə 5, 20. -1-ə də vuran da heçnə dəyişmir. Elə -x üstdü 10, y üstdü 5, z üstdü 20 qalır. sonra keçək D bəndinə. D bəndində -0.6 a³ a³ b c^4-ün üstü üstündə 2. B-nin dərəcəsi yoxdur, özümüzdən 1 yazdıq. Bu o demək ki, -0.6 də kvadratda yüksəldilir, a³ də b1 b^1 də c^4 də Ayrıca kuba yox kvadratda yüksəldilir. Mənfi 0.6-nın kvadratı vuraq ayrılıqda. A kubunun kvadratı vuraq B üstü 1-in kvadratı vuraq C üstü 4-ün kvadratı. Sadələşdirsək. Mənfi 0.6-nı mənfi 0.6-ya vurduqda mənfi mənfi vuranda müsbət 0.36 eləyir. A kubunun kvadratı A üstü 3 dəfə 2 6 eləyir. B üstdü 1-in kvadratı B üstdü 1 dəfə 2 2 eləyir. C üstdü 4 dəfə 2 8 eləyir. 0.36 A üstdü 6 B kvadratı C üstdü 8 belə bir ifadə aldıq. İndi keçək E variantına. E variantında -2x y kubunun üstü 4-cü dərəcə. x-in dərəcəsi yoxdur, 1 yazdım. -2-nin üstü 4-cü dərəcə. x üstü 1-in üstü 4-cü dərəcə. y kubunun 4-cü dərəcəsi. Hər biri ayrı-ayrılıqda 4-cü dərəcədən qüvvətə yüksəldildi. -2-ni 4 dəfə öz-özünə vuran da -2, mənfi -2, mənfi -2, mənfi -2, 2 bir-birinə vurduq, müsbət 16 elədi. x üstü 1-i 4-ə vurdum, 4 elədi. x üstü 4. y üstü 3-ü 4-ə vurdum, 12. X üstü 4, Y üstü 12. Sonra geçelim F varyantına. F varyantında menfi, X kvadratı, Y üstü 5, Z üstü 4, üstü 5. derece. Yine Mənfini, mənfi ni mənfi 1 vuraq x kvadratı vuraq y üstü 5 vuraq z üstü 4 şəklində yazdım üstü 5-ci dərəcə. -1-in üstü 5-ci dərəcə ayrı-ayrılıqda qüvvətə yüksəldirəm. x kvadratının üstü 5-ci dərəcə y üstü 5-in beşin üstü 5-ci dərəcə z üstü 4-ün üstü 5-ci dərəcə bərabərdir. -1-i 5 dəfə öz-özünə vuraanda yenə -1 alınır x kvadratının 5-ci dərəcədən qüvvəti əsas qalır, üstlər bir-birinə vurulur. 2 dəfə 5 10. y üstdü 5 dəfə 5 25. z üstdü 4 dəfə 5 20 bərabərdir. -1-ə də vuranda sadəcə -x üstdü 10 y üstdü 25 z üstdü 20 alınır. Getək G variantına. G variantında -1/ K^7-nin üstü, üstü 3 bərabərdir. -1/i də, də kuba yüksəldirəm. K^7-ni də kuba yüksəldirəm. Nisbəti qüvvətə yüksəldilərkən surəti də məxrəz dairəqtə həmin dərəcədən qüvvətə yüksəldilir. Mənfinin kubu mənfi eləyəcək -2/1 -2/1 -2/1 bir-birinə vuran da mənfi 8/1 Bir eləyir. K-nın üstündə 7 dəfə 3 21. Sonra keçək H variantına. H variantında 2 tam 5/2-nin üstündə a b c kubunun kvadratı. Öncə bunu biraz sadələşdirək. Öncə bunu biraz sadələşdirək. Düzgün o mən kəsrə çevirirəm bu kəsri. 5-də 2 dəfə 5 10 üstünə 2 gəldim 12. A-nın dərəcəsi yoxdur, 1 yazıram. B-nin dərəcəsi yoxdur, 1 yazıram. C kubunun kvadratı. Ayırı-ayrıqda hər bir vuruq kvadratə yüksəldilir. 5 5-də 12-nin kvadratı. Burax a^1-in kvadratı vurax b^1-in kvadratı vurax c kubunun kvadratı bərabərdir Nisbəti qüvvətə yüksəldərkən surət ayrıqda, ayrılıqda məxrəc ayrılıqda yüksəldilir. 12-nin kvadratı 144, 5-in kvadratı 25. Dərsimizin izahında var idi. A-nın üstündə 1 dəfə 2, 2 B-nin üstündə 1 dəfə 22, C-nin üstündə 3 dəfə 26. Bu şəkildə bir ifadə verdi bizə. Keçək 10-cu çalışmamıza, nömrə 10. Bir hədlisini hansı bir hədlənin kvadratı və ya kubu şəklində göstərmək olar? A bəndində a^6 b^12 6 2-yə bölünür, 12 2-yə bölünür. Deməli, nə isə kvadratlı şəkildə göstərmək olar. 6-nı 2-yə böldüm. a kubunun kvadratı. 12-ni 2-yə böldüm. b^6-nın kvadratı. Yaza bilərəm ki, a kubu b^6-nın kvadratı. Kvadrat şəklində göstərdim. Eyni zamanda bunu kub şəklində də göstərmək olardı. Kub şəklində də göstərəndə a³ b^6. 5 12 daha dorsu. Kubniyə a^6 b^12-ni 6, 6 3-ə bölünür, 12 də 3-ə bölünür. Deməli nə isə kubu şəklindədir. Üstlər 2-yə bölünürsə kvadrat göstərmək olur, 3-ə bölünürsə kub şəklində göstərmək olur. Burada hazırda hər ikisi mümkündür. 6-nı 3-ə böləndə a-nın kvadratının kubu 12-ni 3-ə böləndə b üstdü 4-ün kubu. Bunu da a kvadratı b üstdü 4-ün kubu şəklində göstərdik. 2 variantda da yazdım. İndi b bəndinə baxaq. B bəndində səf eləmirəm sən. Neçə dənə sıfır var? 1 2 3 4 5 6 1 milyondur. x üstdü 24 1 milyon, 1 milyon minin kvadrat şəklində göstərilə bilər. Minin kvadratı x üstü 24 də x üstü 12-nin kvadrat şəklində göstərilə bilər. Bunu da yazdım mində min x üstü 12-nin kvadrat şəklində. Bəs nəyinsə kubu şəklində göstərilə bilirmi? İndi ona baxaq. 1 milyon yüzün kubu şeklinde gösterilebilir. 24 24 üçe bölündüğüne göre o da x üstü 8'in kubu şeklinde gösterilebilir. 1 milyon x üstü 24'ü yazabilirim. 1 milyon dedik ki yüzün kubudu. x üstü 24'ü de 3'e bölen 8 8'in kubudu. O da beraberdi. 100 x üstü 8'in kubu. 100x üstü 8-in kubu bu şəkildə göstərdik. İndi C bəndinə baxıram. C bəndində neçə sıfır var burda? 1 milyonda 1. 0 tam 1 milyonda 1. P üstü 18. 1 milyonda 1-i elə normal 1 milyonda 1 şəklində göstərirəm. P üstü 18 bərabərdir. 1 milyon bayaq demişdik ki, 1000-in kvadratıdır, onda bu da 1000-də 1-in kvadratıdır. P^18-dir 2-yə böləndə P^9-un kvadratıdır. Sadələşdirsək, bunu 1000-də 1 1000-də 1 P^9-un kvadrat şəklində yaza bilərik. İndi kubuna baxaq. 0.1 milyonda 1p^18 1 milyon 100-ün kubu idi. 1 milyonda 1 100 də 100-ün kubu olacaq. Kubu 18-i 3-ə bölsəm p^6-nın kubu olur. Bərabərdir. Bu da 0.01 p^6-nın kubu alınır. İndi isə keçəy 11-ci çalışmamıza, nömrə 11. Aşağıdakı təklifləri əsaslandırın. Əks bir hədlərin kvadratları bərabərdir. Gəlin bir neçə nümunə götürək, onu əsaslandıraq. Əks bir hədlər götürək, məsələn, 2x kvadratı və -2x kvadratı. Bunlar əks bir hədlərdir. Sadə işarəsi ilə fərqlənirsə, bunlar əksidir. İndi kvadratına baxaq. 2x kvadratının kvadratı bərabərdir 2-nin kvadratı vurax x kvadratının kvadratı 4x üstü 4 verir. İndi mənfi 2x kvadratının kvadratına baxaq. Bərabərdir. Mənfi 2-nin kvadratı vurax x kvadratının kvadratı. -2-ni -2-yə vuranda 4x üstü 4. Gördüyünüz kimi bərabər alındı əsaslandırdı. İndi b bəndinə baxaq. Əks bir hədlərin kubları əks ədəddir. Məsələn, götürdüm 2x kvadratının burada artıq götürmüşdüm kubu bərabərdir 2-nin kubu vuraq x kvadratının kubu. 1-ci misalda götürdüyüm bir hədləri yazıram ilə 2-nin kubu 2 vuraq 2 vuraq 2 deməkdir. 8 vuraq x kvadratının kubu 2 dəfə 3 6 x üstü 6 deməkdir. -2x kubunun x kvadratı bunun əksinin kubunu yüksəldirəm əks bir hədlisinin. -2-nin kubu vuraq x kvadratının kubu. Mənfi -2 vuraq -2 vuraq -2 mənfi -8 verir. x üstü 6. Gördüyünüz kimi həqiqətən də sadəcə işarəsi ilə fərqlənən əks ədədlər aldıq. 8x^6 - 8x^6 əks bir hədlərdir. Onu əsaslandırdıq. C bəndində: Əks bir hədlilərin cüt və ya tək qüvvətləri haqqında nə deyə bilərsiniz? Əks bir hədlilərin cüt dərəcədən qüvvəti bərabər oldu, tək dərəcədən qüvvəti əks ədədlər oldu. hər bir hədlərin cüt dərəcədən cüt dərəcəli qüvvətləri bərabərdir, tək dərəcədən Nəq terrəzdən qüvvətləri gördünüz ki, kimi sadəcə mənfi ilə fərqlənən əks ədədlər verdi. Tək dərəcədən qüvvətləri isə əks bir hədlər olur. Bunu da qeyd elədik. İndi keçək D bəndinə. Əks bir hədlərin modulu bərabərdir. Baxaq görə bərabərdimi D bəndi. Əks bir hədlər 2x³x kvadratının indi bunun moduluna baxaq. Və -2x kvadrati. Əks bir hədlər götürdüm. Modulda 2x kvadratı elə bizə 2x kvadrat verir modulda -2x kvadrati modulda mənfidən müsbət çıxır. Hətta bunu 2x kvadrat şəklində yazıq. Gördüyünüz kimi həqiqətən də bərabərdir. Mən cüt dərəcə götürdüyüm üçün x istənilən halda müsbətdir. Ona görə moduldan elə x kvadratını çıxartdım. Amma siz başqa bir dərəcə götürübsüzsə, dəyişəni modulun içərisində saxlayın. Ə, əmsallarını çıxardım. Modullarda bərabər oldu. İndi isə keçək 12-ci çalışmamıza, nömrə 12. İfadələri sadələşdirin, A bəndində. Mənfi -x y kvadratının kubu vuraq Mənfi -x üstü 4 y-nin kvadratı. Öncə hər birin ayrılıqda kuba yüksəldirəm. x-in dərəcəsi yoxdur. 1 yazdım, y-nin dərəcəsi yoxdur, 1 yazdım mənfi mənfinin mənfi 1-in kubu şəklində göstərirəm x üstdü 1-in kubu y kvadratının kubu vuraq mənfinin yenə mənfi 1-in kubu vuraq x üstdü 4-ün kubu vuraq y üstdü 1-in kubu mənfi 1-in kubu mənfi 1 eləyir x üstdü 3 y üstdü 3^6 * -1 x^4 * 312 * y^1 * 33 -1-i -1-ə vuran da müsbət alınacaq. x^3-ü x^12-yə vuran da əsaslar eynidir, qüvvət üstlər toplanır. 3-nə 12-ni topladım x^15. y^6 y^3-ü üstlər toplanacaq y^9. Ə, hə, uşaqlar üzrə hesab eləyim, burda 2-ci dərəcədir. Mən bura 3-cü dərəcə yazmışam. 2-ci dərəcədir bu. kvadratı kvadratı və kvadratı. Elə bir dəyişiklik olmayacaq. Bu müsbət 1-dir. Sadəcə 1 yazırıq. Heç yazmasa da olar. Bu x üstü 4 dəfə 2 8-dir. Bu da y kvadratıdır. onda olacaq. Deməli bu mənfini mənfini müsbətə vuranda mənfi x x üstü 8 x üstü 3 x üstü 11 y üstü 2 y üstü 6 y üstü 8 Misalımız bu şəkildə olmalı idi. Üzrə hesab elədim. Burada danışa-danışa yazanda 2-ni 3 kimi gördüm. Ona görə o şəkildə hesabladım. Əslində bu şəkildə olmalı idi. İndi isə keçək 12-nin B bəndinə. B bəndində x üstdü 4 y kvadratının kubu vuraq -3x y üstdü 4-ün kvadratı. X-in dərəcəsi yoxdur. 1 yazdım. 1-incinin hər tərəfinə kubu yüksəldəcəm. x^4-ün kubu. y kvadratının kubu vur -3-ün kvadratı x^1-in kvadratı y^4-ün kvadratı bərabər x^4 dəfə 3 12 y^2 dəfə 3 6 -3 kvadratı -3 vurax -3 9 eləyəcək. Vurax x üstdə 1 dəfə 2, 2 vurax y üstdə 4 dəfə 2 8. Əmsal yoxdur başqa. Ona görə 9-un elə özü qalır. X üstdə 12-ni x-in kvadratına vuranda üstlər toplanır. Əsaslar eyni oldu vurularkən qüvvət üstlər toplanırdı. 14. Y üstdə əsaslar eyni oldu vurularkən qüvvət üstlər toplanır. 8-lə 6-nı toplasam yerə 10, yenə 14. Sonra keçək cəbəndinə. Cəbəndin də mənfi 2/1 a b üstü 5 c-nin kubu. Bunların dərəcəsi yoxdur, bunlara 1 yazaq. Vuraq mənfi 4 a b-nin kubu planlı dərəcəsi yoxdur. Bunlara da bir yazaq. Bərabərdir. Bu mənfi olduğu kimi kənarda qalır mənfi. 2-nin kubu. Burax a üstdü 1-in kubu. Burax b üstdü 5-in kubu. Burax c üstdü 1-in kubu. Burax -4-ün kubu. Burax a üstdü 1-in kubu vuraq b üstü 1-in kubu bərabərdir. 1/2-nin kubu 1/2 vuraq 1/2 vuraq 1/2 8/1 deməkdir. Qabaqda da mənfi var. 8/1 a kubu b üstü 15 c c kubu vuraq 4-ün kubu Mənfı -64 eləyir. a kubu b kubu sadələşdirsək 60 - 64-i -8-ə vuranda mənfinə mənfiyə vuranda müsbət. 64-ü 8-ə böləndə 8 qalır. A-nın üstündə 3, A-nın üstündə 3. Bir-birinə vuranda A üstü 6, üstlər toplanır. B-nin üstündə 15, B-nin kubu, B-nin üstündə 18, üstlər toplanır. C-nin üstündə 3. C-dən elə bir dənədir. disə keçək D bəndinə. D bəndində -2 x kvadratı -2 x kvadratı y kubunun üstü 4 vuraq -3 y kubunun kvadratı bərabər -2 nin üstü 4 x kvadratının üstü 4 ayıraraq da qüvvətə yüksəldirəm y kubunun üstü 4. Bunu birbaşa da hesablamaq olar. Amma hələ ki belə yazın, əliniz alışdı. -3-ün kvadratı digərində. Vuraq y-kubunun kvadratı. -2-ni 4 dəfə öz-özünə vuraanda -2 vuraq -2 vuraq -2 16 eləyir. X-in üstündə 2 dəfə 4, 8, y-in üstündə 3 dəfə 4, 12. 3-ün -3 vuraq -3 9 verəcək. Y-in üstündə 3^2 6. 16-nı 9-a vuranda 90, 54, 144. 16-nı 9-a vurdum. X-in üstü 8 bir dənə də olduğu kimi qalır. Y-in üstü 12-ni Y-in üstü 6-ya vuranda əsaslar eynidir, qüvvət üstlər toplanır, 18. Bunu da yazdıq. E bəndinə baxaq. -0.5 A B C^6-nın kvadratı plan dərəcəsi yoxdur. Bunlara 1 yazdım. Aynən B-yə. Bərabərdir. -0.5-in kvadratı vurax a^1-in kvadratı vurax b^1-in kvadratı vurax c^6-nın kvadratı. Hesaplayaq da -0.5-i -0.5-ə vuranda biz alırıq 125. Müsbət 125 a-nın a, a kvadratı üsəldəndə a kvadratı, b-nin kvadratı üsəldəndə b kvadratı, c-nin üstündə 6 dəfə 2 12. Bunu da kvadratda yüksəltdik, sonra f variantına baxaq. 1/3 m kubu n-nin üstündə 3 vuraq 9m n kvadratının üstü 5 bərabər həlləsək bunu 1/3-ün kubu vurax m-kubunun kubu vurax n-kubunu en n-in n en üstü 1 yaza bilərik, buna da m üstü 1 yaza bilərik. n üstü 1-in kubu vurax 9-un üstü 9-u da 3 kvadrat şəklində yaza bilərəm. 3 kvadratı üstü 5. 9-un yerinə 3 kvadratı. Vuraq m üstü 1-in kubu vuraq n kvadrat, daha doğrusu m üstü 1-in üstü 5-ci dərəcə, 5-ci dərəcə, vuraq n kvadratın üstü 5-ci dərəcə. bərabər Bu bizə nəçə verir? 1-in kubu 1 verir. 3-ün kubunu eləcə 3 yaz, 3-ün kubu şəklində yazacağam. Vuraq m üstü 3 dəfə 3 9, n üstü 1 dəfə 3 3, 3-ün üstündə 2 dəfə 5 10, vuraq m-in üstündə 5, vuraq n-in üstündə 10 bərabərdir. 10-un kubunu, daha doğrusu 3-ün kubun 3 üstü 10-cu dərəcəni 3-ün kubuna böldükdə əsaslar eynidir, üstlər çıxılır. 10-dan 3-ü çıxanda qalır 3 üstlü 7. Əsaslar eynidir, bölünərkən qüvvət üstlər çıxıldı. M-in üstündə 9, M-in üstündə 5 vurularkən üstlər toplanır. M-in üstündə 14. N-in üstündə 3, N-in üstündə 3 toplanır 13. N üstündə 13. Bu şəkildə bir ifadə alındı. İndi isə keçək cəbəndənə. Cəbəndə -7/2 a b^4 4-ün kubu vuraq mənfi -3 tam 1/2 a^5 b-nin kvadratı b-nin dərəcəsini 1 yazdım, a-nın dərəcəsini 1 yazdım = -7/2-nin kubu -7/2-nin kubu vuraq a^1-in kubu vuraq b^4-ün kubu birinci hissədə qotardıq ikinci hissədə bunu düzgün olmayan kəsrə çevirsəm 2də 2 dəfə 3ü 6 üstünə də 1 gəlsəm 7 eləyir yəni 2/7 mənfi 2də 7-nin kvadratı vuraq a^5-in kvadratı vuraq b^1-in kvadratı sadələşdiririk 2-nin kubu 8, 7-nin kubu 343 eləyir. Mənfi də qarşısında. Mənfi ədədin tək tərcidən qüvvəti mənfi verir bizə. A üstü 1-i çevrəndə 3, B üstü 4-ü çevrəndə 12 vuraq 7, 2 də 7-nin kvadratı, -2 də 7-ni, -2 də 7-yə vuranda 4 də 49 eləyir. Mənfi işarəsi getdi. Vuraq A üstü 2 dəfə 5, 10, B üstü 2 dəfə 1, 2 49 ilə 343 ixtisar gedir. Burda 7 qalır, burda 1 qalır. 8 ilə 4 ixtisar gedir. Burda 1 qalır, burda 2 qalır. Onda -7 də 2 A-nın üstündə 3ü, A-nın üstündə 10-a vuran da A üstü 13 üstlər toplanır. B-nin üstündə 12-ni, B-nin üstündə 2-yə vuran da üstlər toplanır, B üstü 14. Mənfi -7 2 A üstü 13, B üstü 14 belə bir cavab aldıq. İndi keçək H variantına. H variantı da var hələ. 5/2 x z-nin üstü 4-ün üstü 2-ci dərəcə. Vuraq 1/2 də x üstü 5 z-nin üstündə 3-cü dərəcə. Dərəcəsi yoxdu, 1 yazdım bunlara. Hesaplayaq. 5/2-nin kvadratı vuraq x üstü 1-in kvadratı vuraq z üstü 4-ün kvadratı vuraq 1/2-nin 1/2-nin kubu vuraq x üstü 5-in kubu vuraq z üstü 1-in kubu bərabərdir 5*2-ni 5*2-yə vuranda 25*4 eləyir x kvadratı z^8 1/2 1/2 vurraq 1/2 vurraq 1/2 8/1 verir bizə x^3 dəfə 5 15 z^1 dəfə 3 3 4 4 ixtisar gedir 1 8 4 ixtisar gedir 2 25-i 2-yə vuranda 50/1 x kvadratı x^15 vurulanda üstlər toplanır x^17 z^8 z^3 z^ 11. Üstler toplandı. İndi isə keçək 13. çalışmamıza nömrə 13. Bölməni yerinə yetirin deyir. E, A bəndi. 9, x üstü 4, y üstü 6-nın kubu bölək 3, x, y üstdü 5-in kvadratı bərabərdir. Kəsr şəklində yazıram. 9-un kubu 9-u 3-ün kvadrat şəklində yazdım. 3-ün kvadratının kubu. Vuraq x üstdü 4-ün kubu vuraq y üstdü 6-nın kubu bölək bunu məxrəcdə yazıram. 3-ün kvadratı vuraq x-in üstünə 1 yazsam x üstdü 1-in kvadratı vuraq y üstü 5-in kvadratı bərabərdir 3 üstü 2 dəfə 3 6 eləyir x üstü 4 dəfə 3 12 y üstü 6 dəfə 3 18 bölək 3-ün kvadratı vuraq x üstü 2 y üstü 2 dəfə 5 10 əsasları eyni olan qüvvətləri bölərkən əsas qalır qüvvət üstlər çıxılır 3 üstü 4 x-in üstü 10 12-dən 2-ni çıxdım. Y üstdə 18-dən 10-nu çıxanda 8. Deməli 3 üstdə 4 x üstdə 10 y üstdə 8. Bu birinci isə. İndi b bəndinə baxaq. B bəndində -2 x³ y üstdə 5-in 6-cı dərəcəsi bölək -4 x y³-un kvadratı. Olmayan dərəcəyə 1 yazıram bərabərdir. -2-nin üstü 6-cı dərəcə, x-kubunun üstü 6-cı dərəcə, y üstü 5-in 6-cı dərəcəsi bu sürətdə. Bunu məxrəcdə yazıram bu ifadəni, çünki belə bölmə məlili, həm də kəsr xəttini əvəz eləyə biləcəyimizi bilirik. 4-ü 2-nin kvadratı kimi yazsam, heç yazmasam da olar. -4-ün yazışdı daha yaxşı olardı. Belə yaza bilərik. Yaxşı da yazdım kvadratı. X üstü 1-in kvadratı y kubunun kvadratı. Sadələşdirsək, -2-ni 6 dəfə öz özünə vuraanda -2 vurax -2, vurax -2, vurax -2, vurax -2, vurax -2, vurax -2 bizə 64 verir. 64 x-in üstündə 8 dəfə 18 y-nin üstündə 5 dəfə 6 30 bölək 4-ün kvadratı 16 verir. x üstü 2 dəfə 1 2, y üstü 6, 3 dəfə 2 6 bərabərdir. 64-ü 6-ya böləndə 4 qalır. x-in üstündə 18-dən x-in çıxanda 16 qalır. y-nin üstündə 30-dan 6-sının çıxanda 24 qalır. 4/2-nin kvadratı kimi də yaza bilərik, bu şəkildə də yaza bilərik, heç bir fərqi yoxdur. Sonra keçək C bəndinə. C bəndində 1/4 x^6-nın kvadratı bölək 1/2 x^5-in kvadratı bərabər 1/4-ün kvadratı x üstdə 6-nın kvadratı bölək 1/2-nin kvadratı 1/2-nin kvadratı vuraq 1/4 2-də 1-in kvadratının kvadratı kimi də yazmaq olardı. Ev yoxdur yazılıqda. x üstdə 5-in kvadratı. Sadələşdirsək 1/4 kvadratı 16-da 1 verir. x üstdə 6-da 212 2-nin kvadratı 4də 1 verir. x üstdə 2 dəfə 5 10. 16də 1-i 4də 1-ə böldükdə tərsinə çevirib vururuq, 1 də 4-ə vururuq. X-in üstündə də 12 x üstdə 12-ni x üstdə 10-a böləndə üstlər çıxılır x kvadrat. 4-lə 4, 4 getdi, 4də 1. 4də 1 x kvadratı belə bir hədd qaldı. Keçəy 14-cü çalışmamıza nömrə 14. Qüvvəti nisbət şəklində yazın. A bəndi. 7 də 3-ün kvadratı. Qüvvəti nisbət şəklində yazmaq və ya nisbəti qüvvət şəklində yazmaq üçün surət ayrılıqda həmin dərəcədən qüvvətə yüksəldilir, məxrəs də ayrılıqda. 7-nin kvadratı 49, 3-ün kvadratı 9. 49a 9. B bəndinə baxaq. 9da mənfi 5-in üstü 5-ci dərəcə. Mənfi 5-in üstü 5-ci dərəcə bölək 9-un üstü 5-ci dərəcə. Bunu da hesablasaq, mənfi 5-i 5, 5 dəfə öz-özünə vurduqda mənfi 3125 alınacaq. 9-u 5 dəfə öz-özünə vurduqda 59000 49 ədədi alınacaq. Sonra C bəndinə baxaq. C bəndində 2 tam 4-də 1-in kubu. Öncə bunu düzgün olmayan kəsrə çevirirəm. 4-də 4 də 2 * 8 üstünə də 1 gəldim 9 kubu. Surət ayrılıqda dərəcəyə yüksəldilir, 9-un kubu. Məxrəc də ayrılıqda dərəcəyə yüksəldilir bərabərdir. 9u 9a vurdum 81, 81i də 9a vuranda 729. 4 4ə vurdum 16, 16n də 4ə vuranda 64. Belə bir ədəd alındı. İndi isə keçək D bəndinə. D bəndində m bölək n vurraq k-nin üstü 9-cu dərəcə m-də 9-cu dərəcədənin qüvvətə yüksəldilir, n * k-də 9-cu dərəcədən qüvvətə yüksəldilir. Yenidən sürət sadədir m^9 bölək. Hasili qüvvətə yüksəltmək üçün hasilin vuruqlarının hər biri ayrı-ayrıda həmin dərəcədən qüvvətə yüksəldilmiş olur. E bəndinə baxaq. abc hasili bölək 9. Ədədlərin və hərflərin arasında heç bir işarə yoxdusa, o riyaziyyatda vurmaq deməkdir. A B C-nin üstü 4-cü dərəcə bölək 9-un üstü 4-cü dərəcə. Hasili qüvvətə yüksəldərkən hər biri ayrı-ayrılıqda 4-cü dərəcədən qüvvətə yüksəldilir. B-nin üstündə 4, vurax C-nin üstündə 4 bölək 9-un üstündə 4. İndi isə keçək 15-ci çalışmamıza. Nisbəti qüvvət şəklində yazın. Nömrə 15. Nisbəti qüvvət şəklində yazın. A bəndi. 12-nin üstü 5 bölək 6-nın üstündə 5. Bunu yaza bilərəm. 12-nin üstündə 5 Böyle 6 üstündə 5 kəsri bölməməli kəsr xəttinin əvəz eləyəcəyimizi bilirik. Hər ikisi 5-ci dərəcədən qüvvətə yüksəldildiyinə görə bunu bu şəkildə yaza bilərik. Qüvvəti ümumi mötərizə xaricinə çıxarda bilərik. 12-ni 6-ya böləndə 2-nin üstü 5 qalır. Bura 2 üstündə də 5, 2-nin üstü 5. B bəndinə baxaq. 25 a kvadratı b kvadratı a kvadratı b kvadratı bölək 16. Eee bunu necə yaza bilərik? 25-i 5-in kvadratı şəklində yazıram. a kvadratı b kvadratı bölək 16-nı 4-ün kvadratı şəklində yazıram. Hər biri kvadratda yüksəldiyindən ümumi sürəti 5 a b-nin kvadratı şəklində yaza biləram, məxrəci də 4-ün kvadratı şəklində yaza biləram. Nisbətin qüvvətləri Ən da tərsə qüvvətlərin nisbəti elə nisbətin qüvvətinə bərabərdir. Ayıraraq da yazıb ümumi mötərzənin xaricinə çıxarda bilərik qüvvəti. Sonra keçək C bəndinə. C bəndində 32 m^5 n^10 / k^15 hər birini 5-ci dərəcəyə gətirə bilərim. 32 2-nin üstü 5 deməkdir. M M üstü 1-in üstü 5-ci dərəcə deməkdir. N N kvadratının üstü 5-ci dərəcə deməkdir. 5-ə böləndə n kvadratı qalır çünki. Burda da bölək k kubunun 5-ci dərəcəsi. Onu da sadələşdirsək 2 m n kvadratı bölək k kubunun üstü 5-ci dərəcə alınır. 2m n kvadratı bölək k kubunun üstü ümumi 5-ci dərəcə alındı. Beləliklə bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür eləyirəm. Bundan sonra da bu ç videoda izahlı video dərslərinin davamının gəlməyin istəyirsizsə kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Gələn dərslərdə görüşmək ümidilə.